Azərbaycan Prezidenti İlham Əliyevin NATO sammiti çərçivəsində keçirdiyi görüşlərin təfərrüatları bəlli olur. İlham Əliyev bu sammitdə Birləşmiş Ştatların dövlət katibi John Kerry'nin təkidi ilə Ermənistanlı həmkarı ilə görüşmüşdü. Prezident administrasiyası rəhbərinin müavini Novruz Məmmədov aynısı açıqlamasında deyib ki, həmsədr ölkələrin rəhbərləri Dağlı Qarabağ probleminin həlli ilə bağlı konstruktiv, ədalətli mövqe tutması üçün Ermənistana təzyiq göstərməsələr bölgədə sabitliyi qorumaq mümkün olmayacaq. Əks halda Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsi üçün geniş miqyaslı hərbi əməliyyatlar keçirməsi qaçılmaz olacaq. Novruz Məmmədov vurğulayıb ki, NATO sammiti çərçivəsində Birləşmiş Ştatların dövlət katibi John Kerry'nin iştirakı ilə keçirilən üçtərəfli görüşdə Birləşmiş Ştatlar indiyədək olan danışıqlarda ilk dəfə olaraq məsələyə konkret yanaşma nümayiş etdirib, görüşdə Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi ilə bağlı hazırki durum və problemin çıxış yolu ilə əlaqədar əsaslandırılmış fikirləri John Kerry'nin diqqətini cəlb edib. Görüşdən konkret nəticə olması da mövqe bu olub ki, danışıqlar davam etdirilsin. Lakin rəsmi Bakı 20 ildən artıqdır ki, uzanan danışıqlardan konkret nəticə gözləyir. Hər üç dövlət tərəfindən təşəbbüslər var, amma bunların hamısı olmalıdır və biz bunu yekunlaşdırmalı görə Ermənistan tərəfinin mövqeyi nədən ibarət olur? Əgər Ermənistan tərəfi öz qeyri-konstruktiv mövqeyində qalacaqsa, onda əlbəttə irəliləmək mümkün olmur. Hər üç həmsədr dövlətin rəhbəri Ermənistan tərəfinə konstruktiv mövqe tutmaq üçün, ədalətli mövqe tutmaq üçün təzyiq göstərsin. Yoxsa gec-tez birisi tərəfdən geniş miqyaslı operasiya, yəni əməliyyatlar da həyata keçirilə bilər.